Salam, hər vaxtınız xeyir olsun. Bugün sizlərə çox asan, dadlı, içi sulu-sulu, üzəri isə nar kimi qızarmış qaz ətindən kotlet hazırlayıram. İstifadə edəcəyimiz ərzaqlar bundan ibarətdir. Qaz əti, soğan, kartof, kök, 2 diş sarımsaq, süd və çörək. Mən qazın sinə ətindən istifadə edirəm. Siz müxtəlif yerlərindən istifadə edə bilərsiniz. Öncə çörəyin üzərinə süd əlavə edirik və qoyuruq kənarda. Çörək südün içərisində yaxşı yumşasın. Qaz ətini və tərəvəzləri gördüyünüz qayda ilə doğradıq. Hətta dərisini belə istifadə edirik. Öncə əti, ardından isə tərəvəzləri ət maşınından keçiririk. Qeyd edim ki, soğanı suyunu sıxdıqdan sonra deyil, əti çəkdikdən dərhal sonra tərəvəzləri də ətin üzərinə ət maşınından keçirdik. Bir ədəd yumurta, zövqə görə duz, qara istiot əlavə edirik. Çörəyi də südün içərisindən çıxararaq hafif əlimizdə sıxdıqdan sonra digər ərzaqların üzərinə əlavə edib təxminən 5 dəqiqə yaxşı yoğururuq. Beləliklə artıq hazırdır. Mən qeyd etdiyim kimi təxminən 5 dəqiqə yaxşıca əlimlə yoğurdum. İndi isə kotletlərə forma veririk. İstədiyiniz böyüklükdə, istədiyiniz formada kotletləri hazırlaya bilərsiniz. Kotletlər artıq hazırdır. Orta böyüklükdə 16 ədəd kotlet alındı. Tavaya bitki yağı əlavə etdik. Yağ isindikdən sonra kotletləri tavaya yığırıq. Kotletləri çox cür ateşdə deyil, orta ateşdə qızarması üçün gözlədik. Beləliklə kotletlərin bir üzü yaxşı qızardı, digər üzünü çeviririk. Kotletlərin digər üzü də eyni qaydada qızardıqdan sonra tavadan alırıq. Videoda sanki bir qədər yanmış kimi görünsə də, əsla yanmayıbdı. Gördüyünüz kimi çox gözəl qızarıbdı. Geri qalan kotletləri də eyni qaydada qızardıb hazırladıq. İçi sulu-sulu, dadlı, ətirli qaz ətindən hazırladığımız kotletlər hazırdır. Mən deyərdim ki, mal ətindən hazırlanan kotletlərdən heç də fərqlənmir. Çox dadlı və çox ləzzətlidir. Əgər videonu bəyəndinizsə, videonu bəyənib kanala abunə olmağı unutmayın.